Mehmed Əmin Axund Hacımolla Ələkbər oğlu Rəsulzadə soyuq yanvar ayının 31-də Bakının Novxanı kəndində dünyaya göz açdı. Atası din xadimi olsa da, məktəb yaşına çatmış oğluna şəriət dərslərini yox, məs dünyəvi elmləri öyrənməyə yönəltmişdir. Rus üsuluman məktəbində təhsil alan Mehmed Əmin Rəsulzadə Bakı texniki məktəbində elə rus dilində də təhsilini davam etdirdi. Onun inqilabı fəaliyyətinin ilk illəri də məhz bu dövrə təsadüf edir. 1902-ci ildə 17 yaşında ikən Rus müsəlmanlıqəsinə qarşı gizli mübarizə aparan Müsəlman Gənclik Təşkilatını qurdu. Azərbaycanın görkəmli dövlət və ictimai xadimi, dahi mütəfəkkiri, siyasətçi və publisistdir. Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən və Azərbaycan siyasi mühacirətinin liderlərindən biri. Azərbaycan tarixinin ən görkəmli və böyük şəxsiyyətlərindən olub, Azərbaycan milli istقلال hərəkatına başçılıq etmişdir. Onun bir kərə yüksələn bayraq bir daha enməz ifadəsi 20-ci əsrdə Azərbaycanda müstəqillik hərəkatının devizi olmuşdur. 1955-ci il mart ayının 6-sında gecə saat 22:10-a 10 dəqiqə qalmış Ankara Universitetinin Tibb fakültəsində şəkər xəstəliyindən yatan Məmməd Əmin Rəsulzadə dünyaya gözlərini əbədi bağladı. Ölərkəndə dilində Azərbaycan, Azərbaycan, Azərbaycan kəlməsi bitən bu dahiinin vəfatı bütün türk dünyası üçün ağır bir itki oldu.